Prezident İlham Əliyevin Qazaxıstana rəsmi səfərindən başlayırıq. Bəli, yola salmağa hazırlaşdığımız həftə Prezident İlham Əliyev Qazaxıstana rəsmi səfər etdi. Niyə məhz Qazaxıstana? İlk növbədə ondan başlayaq ki, bugün Mərkəzi Asiya ölkələri ilə əlaqələri daha da inkişaf etdirmək və regionun həm coğrafi yerləşməsi, həm də zəngin enerji, nəqliyyat potensialından maksimum yararlanmaq. Ən əsası isə bu potensialı məhz Azərbaycanın mövcud resursları üzərindən dünya bazarlarına çıxarmaq ölkəmiz üçün strateji önəm daşıyır. Çünki gələcək inkişaf məhz bundadır. Konkret olaraq, Çindən Avropaya qədər uzanacaq orta dəhlizdə və bu dəhlizin arteriyası məhz Mərkəzi Asiyadır. Aldın qarşılaşıram, qaral, qara! Qazaxıstan isə dünyaca məşhur politoloq Zbignev Bjezinski'nin təbirincə desək, Avrasiyanın ürəyidir və bu ölkə həm Mərkəzi Asiyaya nəzarət edilməsinə imkan yaradır, həm də Rusiyaya, Çinə, Xəzər vasitəsilə Qafqaza yol açır. Odur ki, Qazaxıstanla əməkdaşlığı artıq post-müharibə dövründə yeni inkişaf mərhələsindən daşımaq Azərbaycan üçün həm önəmli, həm də strateji anlam kəsb edir. Lakin bir həqiqət də var ki, güclü dövlət öz yanında güclü, ən əsası müstəqil və etibarını tərəfdaş görmək istəyir. Elə bu baxımdan Azərbaycan da Qazaxıstan üçün hər mənada, istər iqtisadi potensialına, istər siyasi hərbi imkanlardan, istərsə də beynəlxalq arenada nüfuzuna görə seçilən və strateji əhəmiyyət kəsb edən dost ölkələrdəndir. Heç də təsadüfi deyil ki, prezidentlərin məhdud tərkibdə görüşündə məhz iki tərəfli əlaqələrin indiki inkişaf səviyyəsinə və bu səviyyənin real göstəricisi olan ticarət dövriyyəsinin həcminə toxunuldu. Bildirildi ki, 2022-ci ildə iki ölkə arasında ticarət dövriyyəsinin həcmi 40% artaraq 500 milyon dolları ötüb. Amma bu rəqəmin özü belə iki tərəfli əlaqələrdə tam potensialı ortaya qoymur. Odur ki, yaxın gələcəkdə 500 milyon dolları 1 milyard dollara çatdırmaq planlaşdırılır. Bundan başqa prezidentlər Qazaxıstan neftinin Azərbaycan ərazisindən ixracı, nəqliyyat, logistika imkanlarının daha da artırılması, kənd təsərrüfatı sayəsində əməkdaşlıq, birgə investisiya layihələri, Xəzər dənizinin dibi ilə fiber optik xətlərin çəkilməsi istiqamətində əlaqələrin inkişafında böyük tərəqqi müşahidə edildiyini diqqətə çatdırdılar. Bura həmçinin Bakı-Tbilisi-Qars dəmir yolu xətti və Bakı limanının imkanlarının artırılması, ha belə iki ölkənin nəqliyyat infrastrukturunun sinxronlaşdırılması, yüklərin daha sərbəst və daha sürətli keçidinin təmini kimi mühüm hədəflər, strateji, vəzifələr daxildir. Наши страны испытывают друг другу искренние братские чувства.
Это хорошая основа для развития двустороннего сотрудничества. Что касается направлений сотрудничества, то их перечислять, наверное, займет очень большое время, потому что они практически охватывают все сферы нашей жизни. Но, конечно, в нынешних условиях приоритетными являются, естественно, торгово-экономические, инвестиционные проекты, проекты, связанные с транспортно-логистической инфраструктурой и объединением усилий наших стран в этом направлении.